Salam dostlar, Sıtxab kanalında sizi daha hoş gördük. Mənim adım Rızadır və bugün sizinlə divlər barədə danışmaq istəyirdim. Div nədir? Div ümumiyyətlə bir tagdir və hər hansı bir səhifəni müəyyən hissələrə bölmək üçün ondan istifadə olunur. Məsələn, mən gəlib yazıram div tabu qururam, div tagimiz yarandı. Ekranda buna baxsaq heç bir nəticə görsənməyəcək, çünki div öz-özlüyündə bir ekranı heç nə çıxartmır, yəni bir nəticə vermir. Amma əslində bu müəyyən bir yer tutmuş olur. İndi heç bir dəyişikliyi görməyəcəksiniz. Məsələn, yazsaq bura lorem, save edib açsaq, görəcək ki, normalda, yəni bu yazı necə var idisə elə də çıxdı. Başqa bir dəyişiklik yoxdur. Amma mən gəlsəm desəm ki, məsələn, div tagine bir dənə ölçü verim. Məsələn, buna verir bir class. Buna da verir. Adını qoyaq, məsələn, kvadrat. Tutaq ki, bir kvadrat yaratmaq istəyirik. Kvadrat. Bunu da CSS-də verək. Bir class kimi, kvadrat klası. Və kvadrat klası baxaq, yaddan çıxartmayın ki, CSS-i qoşmaq lazımdır burada, yoxsa burada nə yazsınız, burada işləməyəcək. Bunu mütləq qoşmaq lazımdır, yerləşmə məkanına görə baxıb qoşmaq lazımdır. Və baxaq, kvadrat bizə nə verəcək? Normalda heç nə. Çünki içində property value heç nə yoxdur. Biz bura yazsaq ki, width any. Kvadratın nə olur? Əvvəlcə olur eni, hündürlüyü və rəngi. Width versək buna 150 piksel. Height olaraq da hündürlük də versək buna 150 piksel. Baxaq nə görsənir. Hələ ki, heç nə görsənmir, amma əslində bizim burada bir kvadratımız var bu formada. Çünki biz ona rəng verməmişdik. Divin nə rəngi olur, nə hündürlüyü, nə eni, heç bir şey olmur. Div atanda sadəcə bloku olur ona. Bir də baxın, görürsünüz. Ancaq bloku oldu bunu. Bizim əslində burada olan bu kvadratımızdır. Bu kvadratdır. Bu isə blok hissəsi adlanır. Margin. Normalda margin deyil, əslində blokdur. Bizə lazım olacaq ki, buna rəng verək ki, biz bunu ekranda görək. Onun üçün də burada verəcək background red məsələn. Gördük, ekranda bir kvadratımız yarandı. Bunu yaxınlaşdırsaq, görür ki, yanı yenə də blok olaraq qalır, amma rəngi var. Biz keçən dərsimizdə keçmişdik ki, biz buna verə bilərdik, border verə bilərdik, border radius verə bilərdik. Məsələn, gəlin biz buna verib border, prosto border verəcəm, verim 5 piksel solid blue. İndi 5 piksel qalınlığında ətrafında bir göy rəngdə border çıxmış oldu. Bunu eləsəydik, dəhşət. O zaman bu formada olacaqdır bunlar. Mən istəsəm ki, bunun qabağındakı bloku yığışdırım. Amma gəlin blokunu hələ yığışdırmayayım bunu. Buna belə bir özəlliyi verim. Yəni blokunu yığışdırmaq istəsək display inline block yazacaq. Onu göstərim, yaxşı. Display inline block artıq bunun bloku yoxdur. Bu hissə olmasaydı bunun bloku olacaqdır. Fikiriz, burası qırmızı rəng kimi. Narıncı rəngdə. Amma display inline block eləyəndə bloku yığışdırılır. Əgər bloku yoxdursa, blok qoymaq lazımsa, o zaman display block eləyəcək. Yəni də bloku olacaq. Display block default gəldiyinə görə, yəni əvvəlcədən özündə olduğuna görə biz ona inline block veririk ki, yəni bu olmasın. Burada mən istəsəm bir dənə kvadrat yaradım aşağısında. Bunu deyirəm. Məsələn, göy kvadrat. Bir şey yazırıq.
Gök kvadrat ve bunu da burada göstereyim. Gök kvadrat bunun da olsun eyni form, hamısı eyni formada ve bunu da eləyə blue. Bu da oldu blue. Bunun ətrafını isə eləyək border'ın ətrafını eləyək red. Bu formada 2 dənə kvadratımız ekrana çıxmış oldu. Bunların blokları olmasa, inline blokları olmasaydı, o zaman bunlar alt-alta çıxacaqdılar. Çünki hərəsinin qabağında bloku var və heç biri digərini yanına çıxmağa qoymur. Fikir verin, qabağında blokdur, bunun da qabağında belə blok gedir. Blok deyəndə bunu nəzərdə tutmuş oluruq. Bu hissəni. Bunun da öz qabağında vardı onunla. Üstünə yaxınlaşdığını görürsünüz, çıxır. Amma display inline blok qoyanda biz bunlara blokları yığışdırılır və bunlar yan-boyan çıxırlar. Fikir versə aralarında biraz boş məsafə qalır. Bu boş məsafəni yığışdırmaq lazım olsa bizə, biz bunları float left-lə, yəni sol tərəfə sıxırıq elə bil. Float left. O birisindən də verək. Hər ikisi də sol tərəfə sıxılmış oldu. Normalda biz bunu niyə görə veririk? Çünki bizdə əgər bu float left olmasa, float left olmasa, biz bunun içinə nəsə yazsaq, bunların içində nəsə yazsaq, məsələn, burada A yazıram. Refresh yerində A var deyə içində ağırlıq gətirir. Elə bir bunun içində və bunu da artır aşağı. Elə bir kitab rəfidir. Kitabı prosto atsaz rəfin içinə, şkafı tərəf atsaz, kitablar dağılacaq əlbəttə. Amma onları qoyub sol tərəfə sıxsaz, hər bir kitab qoyub sol tərəfdəki kitaba sıxsaz, biraz kip otursa yerinə, şkafı tərəfə atsaz, zorla kip oturma deyə dağılmayacaq kitablar. Bu da elə bir ki, elə düşünə bilərsiniz, yəni bu da elə bir tip bir şeydir. İçinə bir şey qoyan kimi, gördünüz, bu dağıldı. İndi bunu da içinə qoysam, onu da qalxacaq yanına. Bu, yəni, düzgün deyil, yəni. Çünki bunlardan hər hansı birinin içindəki boş olsa, görürsünüz, digəri aşağı düşmüş olacaq. Çünki içində dəyər var. Ona görə biz bunları yazırıq float left-lə ki, biraz tinə sol tərəfə sıxırıq ki, dağılmasınlar. O zaman B-nin, bunun içində B var deyə, bunun içində heç nə yoxdur deyə, bu dağılmır artıq. Və yaxud bunun içində A var, bunda B yoxdursa, yenə A var, amma B-si yoxdur deyə, bu dağılmır. Necə varsa, elə də qalır yerində. İkisi də olsa, A və B, yəni dağılma əməliyyatları görmür, yəni dağılmır bunlar. Bu formada. Bir də var, bunlara border radius verə bilərik. Məsələn, border radius keçən dərsimizdən. OK, border radius 10 piksel versək. Kənarları 10 piksel oldu. Yox, əgər dairəvi eləmək lazımdırsa bizə, məsələn, buna 10 piksel verdik. Bu birisi nə isə verək, tutaq, daha çox verək, tutaq, 50% verək. 50% bunun maksimumudur, yəni ondan yuxarı olmayacaq. Yəni, budur. 10 piksel biraz tinlərini yumur elədi, amma 50% isə 100% kimidir. Yəni, 100% də versəz, eyni nəticəni almış olacaqsınız. Buradan sonra bir dənə də bu kvadratı götürüb, bura atsaq altına. Yəni, bu burada olmuş olacaq. Bunu da bunun altına atsaq. Belə deyə də bir sözlə bunları kopya eləyib artırsaq. O zaman biz də belə bir mənzərə ilə görmüş olacaq. Ekranı 100% verdim. Bu formada mənzərini görmüş olacaq. Bunlara biz daha daha çox effekt verəcəyik biz bunlara. İndi hal-hazırda prosto takıb belə elədim. Bizdə sonra növbəti dərsimizdə hover olacaq. Hover ilə biz bunlara
daha güzel effektler verəcəyik. Sadəcə olaraq bu dipləri göstərməkdə məqsəd nədir? Biz növbəti dərslərimizdə çalışacağıq. Artıq diplərdən istifadə edək. Daha maraqlı olsun və daha aydın başa düşmək üçün bəzi şeyləri. Bir də ki, bunun sayəsində biz həm də rahat başa düşəcəyik ki, effektlərdə hover, məsələn, növbəti dərsimiz hover olacaq. Hoverdan necə istifadə eləmək olar? Və tutaq ki, bizə belə bir site design düzəltmək lazım olsa, biz yenə diplərdən istifadə edəcəyik. Məsələn, bir divin içində digər başqa bir div olacaq. Məsələn, bizdə olacaq bir dənə böyük bir div, bu divin içində olacaq bir dənə belə bir div, altında olacaq bir dənə belə bir div, bir də burada və o divlərin içində başlayacaq artıq sözlərimizi, şəkillərimizi falan yazmağa. Divlər bizə çox lazım olacaq. Ona görə də bugün divlərin girişinə start verdik. Növbəti dərslərimizdə artıq divlərin üzərindən dərs keçmiş olacaq. Nəsə sualınız olarsa kommentlərdə bildirin. Səhifəni paylaşın, like edin, digər dostlarımız da görsün. Kanala baxdığınız üçün təşəkkür edirəm.